Salam, hər vaxtınız xeyir olsun, Collector TV izləyiciləri və kanalın daimi abunəçiləri. Bu videoda mən sizə istərdim çox maraqlı bir mövzudan danışım. Bu hansı mövzudur? Hər birimizin tez-tez rastlaşdığı bir kiçik problem var. Əlimizdə olan banknotların, yəni kağız pulların və metal pulların, qəpiklərin qiymətləri ilə bağlı olan problem ki, biz müxtəlif vasitələrdən istifadə edirik, müraciət edirik, kimlərdənsə soruşuruq və yaxud internetdə, Google-da yazırıq və həmin pul haqqında müəyyən məlumat, müəyyən qiymət öyrənə bilirik. Bunun başqa yolu var, daha professional və daha qədim bir yolu var bu sistemin. Bu, kataloglardan istifadə etməkdir. Düzdür, indi online kataloglar var, yəni internet vasitəsilə müəyyən web saytlar var ki, orada kataloglar yerləşdirilib, siz oradan da baxa bilərsiniz. Mən isə istərdim sizə bir neçə çap edilmiş kitab halında olan, yəni klassik kataloglar nümayiş etdirim. Və katalog nədir, nə üçün lazımdır, kimə lazımdır? Bu suallara az da olsa cavab verim. Beləliklə, kataloglar ümumiyyətlə kitab halında olur, çap halında olur. Katalog nədən bəhs edir? Katalog müxtəlif ola bilər, yəni dəmir pullar, kağız pullar, açıqçalar, atkritkalar, orden və medallar, farfor əşyalar, fotoaparatlar, hər hansı bir, yəni kataloq deyəndə biz sadəcə, belə deyim də, geyim mağazalarının və yaxud şuba mağazalarının kataloqlarını nəzərdə tutmuruq. Kataloq deyəndə qədim əşyaların, antikvar hesab edilən əşyaların kataloqlarını nəzərdə tuturuq və o kataloqlar da bizə lazımdır. Konkret olaraq nə üçün? Mən sizə birbaşa nümayiş etdirirəm hal-hazırda. Rusiya banknotlarının, kağız pullarının kataloqu. Hansı periyoda? 1769-2019-cu il illər ərzində olan bütün Rusiya banknotların, Rusiya SSR-yə aid olan banknotların kataloqu. Deməli, burada vəziyyət necədir? Kataloq nə deməkdir? Ümumiyyətlə, kataloqda banknotların şəkilləri, onlar haqqında ətraflı məlumatlar. Deməli, belə, məsələn, götürək bu banknotu. Deməli, bu banknot nədir? Burada yazılıb 25 rubl 1909-cu il. Və aşağıda biz burada görürük bir tablitsa, bir cədvəl. Bu cədvəl nədir? Deməli, bu banknota aid olan, deməli, kassirlər, sədrlərin imzaları, ardıcıllıqları, bu banknotun, deməli, ölçüləri haqqında məlumat görürsünüz burada. O ölçüsü haqqında, tirajı haqqında neçə milyon olub, hansı imza ilə olan kassir, sədr, hansı, deməli, nömrələr arasında imzalarını atıb, məsələn, hal-hazırda AA, VK, BK görürük biz burada. Daha sonra isə biz burada görürük, deməli, banknotların vəziyyətinə görə onların qiymətini. Deməli, necə alınır? Deməli, alınır belə. Deyək ki, burada həmçinin banknotun üzərində olan su nişanı da göstərilib ki, banknot hansı su nişanı ilədir və təbii ki, hər iki üzünün də foto şəkili yerləşdirilib. Hesab edək ki, sizdə belə bir banknot var, sizsə bunun qiymətini bilmirsiniz. Və bunun qiymətini bilmək üçün nə etmək lazımdır? Birinci, baxmaq lazımdır ki, bu banknot həqiqidir, yoxsa kopyadır, saxtadır, kserikopyadır.
vesaire. Yani banknotun saxta olduğun olmadığından emin olmak. Bunun için çok asan yollardan biri burada gördüğünüz su nişanı var. Banknotu yani daha parlak ışığa, göğe, güneşe tərəf tutursunuz ve evde lampaya tərəf tutursunuz. Orada su nişanı, yani adi gözle görülmeyen, adi halda gözle görsənməyən, ışığa tutanda isə gözle görsənən bir müxtəlif işarələr çıxır. Su nişanı varsa və su nişanında dəqiqliyini yoxlamaq lazımdır. Demək ki, sizin banknot artıq 90% həqiqidir. Daha sonra nə etmək lazımdır? Daha sonra bu banknotun ölçülərini ölçmək lazımdır. Kataloq qoyursunuz qarşınıza. Burada yazılıb ki, bu banknotun ölçüləri 178 mm'in 108 mm'dir. Elementar bildiyiniz xətkeşlə banknotun ölçülərini ölçürsünüz ki, bu həqiqətən gerçək, həqiqi banknotdur. Daha sonra banknotun üzərində olan imzaya baxırsınız. Bu imza məsələsi demək olar ki, Rusiya İmperiyasının banknotlarına aiddir. Digər banknotlarda mən deyərdim ki, bu elə də rol oynamır və qiymətlər də elə də ciddi dəyişmir. Məsələn, banknota baxdınız 25 rubl 1909. İmzanı da dəqiqləşdirdikdən sonra bu sistemdə, yəni bu cədvəldə deməli kassir kimdir, sədr kimdir tapırsınız və burada deyək ki sədr Şipovdur, kassir də Afanasyevdir. Və imzalara baxırsınız, aha, sədr Şipov, kassir Afanasyev və baxırsınız qiymətlərə, banknotun vəziyyətinə görə. Yəni burada VF 500 rubl, XF 800 rubl, UNC 1500 rubl olaraq göstərilibdir. Banknotun vəziyyətini də anlamaq üçün gərək siz onu da öyrənəsiz, gərək onu da müəyyən web saytlardan öyrənəsiz. Bizim kanalda hələ bu haqda video yoxdur, amma yaxın vaxtlarda o haqda da banknotun vəziyyətinin dəyərləndirilməsi haqqında da deməli, video yükləyəcəm. Ümumiyyətlə anlayışınız olacaq burada gördüyünüz rəqəmlərdən. Düzdür, adətən insanlar ən böyük, ən yüksək rəqəmi görürlər. Digər kiçik rəqəmləri nədənsə görmürlər və elə həmən dəqiqə deyir ki, bunun qiyməti 1500 rubldir. Və digər argumentlər, digər məqamlar onlar üçün maraqlı deyil. Yəni, banknotun vəziyyəti, imza, rəqəm, nömrə, bir sürü incəliklər var ki, banknotun dəqiq qiymətləndirilməsində çox vacib rol oynayır. Mən elə gəlir ki, kataloqun kolleksioner üçün nə qədər vacib, lazımlı bir aksesuar, lazımlı bir material olduğunu anladınız. Məndə isə burada 17-22-ci illər vətəndaş müharibəsi dövrü banknotları Rusiya və həmçinin yenə 2018-ci illərə aid illər ərzində olan deməli Rusiya əraziləri və SNG Baltika dövlətləri banknotları haqqında məlumatlar var və həmçinin burada Azərbaycan da var. Azərbaycan banknotları da yer alır. Bakı bonları, bütün Azərbaycan banknotları, Cümhuriyyət banknotları, müasir banknotlarımız hər biri bu kataloqda yer alır. Yəni mən məsləhət görərdim ki, belə kataloqlardan mütləq və mütləq alasız, əldə edəsiz. Kataloqlar ümumiyyətlə hər il buraxılır. Məsəl üçün burada məndə var. Deməli 1769-2017. Yenisi isə 2019'dur. Gördüyünüz kimi, amma aralarında elə də güclü fərqi yoxdur. Haradasa 5 ildən bir yenilənsə, məncə yaxşı olar. Bu qədər. Çox sağ olun diqqətinizə görə. İnanıram ki, sizlər üçün maraqlı məlumat oldu.